bugünkü Azerbaycan bütün tarih boyunca en güdretli Azerbaycan'dır. Bugün bütün dünya Azerbaycanlıları haklı olarak müstəqil Azerbaycanlılar fəxrindir. Biz bu torpaqların sahibləri qurub yaradanıq. Biz şəhərlərimizi, kəndlərimizi yenidən qururuq. Qarabağ və Şərqi Zəngəzur dirçəlir. Yollar, körpülər, məktəblər, xəstəxanalar, yaşayış binaları inşa edilir. Bütün bu quruculuq işlərinin təməlində Azərbaycan xalqının maraqları dayanır. Və artıq bu torpaq və bu səma bunu görür. Görür ki, hər gün inkişafla bağlı bir addım daha. Hər gün bir daş daş üstə qoyur. Onu göstərir ki, biz bu torpaqların sahibiyik, bura qayıtmışıq və burada əbədi yaşayacağıq.